Ölkə başçısı 20 ildə uğurlu həyata keçirilən sosial rifah və uğurlu sosial siyasətin davam etdirilməsinin qarşıda duran əsas vəzifələrdən olduğunu dedi. Biz əlbəttə ki, yoxsulluqla bağlı və işsizliklə bağlı öz fəaliyyətimizi davam etdirməliyik. Yoxsulluq Azərbaycanda 5% səviyyəsindədir. 2003-cü ildə təxminən 50% idi. İşsizliklə bağlı daima işlər aparılmalıdır. İşsizlik aşağı səviyyədə olsun. Müstəqillik dövründə əhalimiz 3 milyon artıb və artan əhalisi olan ölkələrdə işsizlik bir qayda olaraq ciddi problemdir. O cümlədən bizim üçün biz hər il 10 minlərlə yeni iş yeri yaratmalıyıq və bunun üçün əlbəttə ki, daxili resurslar kifayət deyil. Xarici sərmayə ehtiyac var və iqtisadi islahatlar, o cümlədən biznes mühitinin yaxşılaşdırılması, rəqabətlə bağlı, insarçılığa qarşı olan tədbirlər bu biznes mühitini yaxşılaşdıracaq. Sosial təminat xərcləri 20 dəfə artırılmışdır. Ölkədə nəzərdə tutulan az təminatlı ailələrin yaşam səviyyəsinin artırılması, əlillərin və pensiyaların artırılması da bu istiqamətdə atılan ən önəmli addımlardan biridir. Biz hətta yenə də rəqəmlərə nəzər salsa və statistik göstəricilərə nəzər salsa görərik ki, ortalama olaraq orta aylıq pensiya təminatı 14 dəfə, ortalama olaraq minimum pensiya təminatı isə 10 dəfə artırılmış, 9-10 dəfə artırılmışdır. Kim söhbət gedir 2003 və 2023-cü illər arasındakı müqayisədə. Sosial amilin büdcə xərclərində, ümumiyyətlə sosial-iqtisadi idarəetmə prosesində prioritet təşkil etməsi ona şərait yaratmışdır ki, Azərbaycan çox ciddi şəkildə artıq sosial statusa malik olan dövlət kimi mövqeləşməkdə oldu. Bütün bunlar sözsüz ki, Azərbaycanın özünün sosial-iqtisadi inkişaf modelinin mövcudluğunu göstərir və düşünürəm ki, ölkə prezidentinin 20 il ərzində İdarəçilik siyasətinin effektivliyi konkret sosial və iqtisadi indikatorlarda öz təzahürünü tapmışdır.